Kinoturizm bölgələrə daha çox turist cəlb etmək və onun görməli yerlərini tanımaq və göstərmək üçün güclü təsirə malik bir reklam üsuludur. Turizmin bu növünü isə gəlirli biznesə çevirmək mümkündür. Bunun üçün sadəcə Azərbaycanda çəkilən filmlərə baxıb, onların respublikanın hansı bölgələrində çəkildiyini bilmək yetərlidir. Bundan sonra geriyə o yerlərə öncəliklə özünüzün gedib baxmanız və bu yerlərə necə turlar təşkil etməyi düşünməniz qalır. Daha sonra sosial şəbəkələrdə və müxtəlif turizm saytlarında elan qoyub, bir-birindən maraqlı və tanınmış səhnə ustalarımızın və rejissorlarımızın çəkdikləri məşhur filmlərin çəkildiyi məkanlara turlar təşkil edib, gəlirlərinizi hesablamaq lazımdır. Səfər daha maraqlı olsun deyə gedilən məkana çatana qədər yolda tur iştirakçılarına həmin filmi izlətə də bilərsiniz. Beləliklə, həm filmlərimizi təbliğ edə, həm də gəlir əldə edə bilərsiniz. Yeni biznes ideyanız uğurlu olsun.